Azərbaycanın gənclər paytaxtının seçilməsi Azərbaycan Gəncliyi 2016-2020-ci illərdə dövlət proqramına müvafiq olaraq Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin rəhbərliyi ilə təşkil olunan müsabiqə yolu ilə həyata keçirilir. Dövlət proqramının əhatə etdiyi dövrdə hər il ölkənin bir rayon və ya şəhəri Azərbaycanın gənclər paytaxtı elan edilir. Regionlarda gənclərin fəaliyyətinin genişləndirilməsi və inkişafı məqsədi ilə həyata keçirilən layihə ətrafına kifayət qədər iştirakçı kütləsi toplayıb. 2012-ci ildən mütəmadi olaraq hər il keçirilən Gənclər paytaxtı internet səs verməsi nəticəsində 2012-ci ildə Gəncə şəhəri, 2013-cü ildə Biləsuvar rayonu, 2014-cü ildə Quba şəhəri, 2015-ci ildə İsmayıllı rayonu, 2016-cı ildə Şəmkir rayonu, 2017-ci ildə Balakən rayonu Gənclər paytaxtı adına layiq görülüb. 2018-ci ildə isə Gənclər paytaxtı adına onlayn səs vermə yolu ilə 24 şəhər və rayon arasından 30% səs toplayan Naxçıvan şəhəri layiq olub. Bundan başqa Gəncə şəhəri 2016-cı ilin Avropa Gənclər paytaxtı adını qazanmaq üçün namizədliyi qəbul edilən 12 şəhəri geridə qoyaraq Avropanın Gənclər paytaxtı olub.